Hər il may ayının 18-i Dünya Mədəni İctimaiyyəti Beynəlxalq Muzeylər Günü kimi qeyd edir. Bugün 1977-ci ildə Beynəlxalq Muzeylər Şurasının 11-ci konferansında Sovet nümayəndə heyətinin təklifi ilə təsis olunmuşdur. 1978-ci ildən etibarən bu bayram hər il 150-dən çox ölkədə qeyd olunur. Həmin gün Rusiyanın bütün muzeylərində açıq qapı elan olunur və bütün arzu edənlər pulsuz olaraq sərgi və ekspozisiyaya tamaşa edirlər. Muzey Yunan sözü olub, muzalar məbəd deməkdir. Muzalar qədim Yunan mifologiyasının incəsənət və elmi ilahiyyət hesab olunurlar. Sonralar mədəni və mənəvi mədəniyyət abidələrini komplekləşdirən, saxlayan, nümayiş etdirən, tədbiq və təbliğ edən elmi müəssisələr adlar yaranmışdır. Dünyada ilk muzey Ellinin dövründə Misrin paytaxtı İskəndəriyyə şəhərindədir. 40 mindən artıq eksponat yerləşib bu muzeydə. Buna baxmayaraq, dünya muzeylərindən fərqli Azərbaycan muzey işinin tarixi çox da qədim deyil. Muzey işinin tarixi Azərbaycanda 20-ci əsrdən əvvəllərindən başlayaraq bu günümüzə qədər inkişaf edib və formalaşmışdır. Azərbaycanda muzey işinin formalaşması İstiqlal Muzeyinin fəaliyyətə başlaması ilə də götürmək mümkündür. Həmçinin Azərbaycanda həm açıq səma altında yerləşən muzeylər ölkəsidir. Bunu Qobustanda, İstisuda, Kəlbəcərdə və Gəmqayada, Naxçıvan qayalar üzərində təsvirlər sübut edir. Məşhur Norveç alimi və səyyahı Tur Heidreyr Hall Qobustanda olarkən buranı obrazlı şəkildə səma altında muzey adlandırmışdır.